Herkese salam. Bugün sizə və bizə maraqlı olan bir şeydən danışacağıq. Hansı ki bu təmizliklə bağlıdır. Aylarla, illərlə yuyulmayan bir avtomobilimiz var burada. Doğrudan da elədir. Və bugün biz sizə göstərəcəyik. Salonu necə təmizləyə bilərsiniz? Çölü ev şəraitində necə təmizləyə bilərsiniz? Ümumiyyətlə, bəzi adamlar soruşur mənlə, məsəl üçün, ximçikaya gedəndə hara aparmaq lazımdır? Özünüz də eləyə bilərsiniz. Göstərəcəyik hansı dərmanlar lazımdır, necə eləməlisiniz? Hamısını bu videoda görəcəksiniz. Getdik. Deməli, videonun əvvəlində dediyi ev şəraitində necə yumaq lazımdır? Evə də ala bilərsiniz. Yəni, belə bir aparat alıb evdə yuya bilərsiniz özünüz. Amma ki, biz rahat olsun deyə, videoda çox vaxt getməsin deyə vedrə ilə yumuruq. Standart olaraq belə bir markada yuyuruq. Hansı ki, Şkodan özündəyik bu dəqiqə. Başlayaq. İndi isə biraz gözləyirik, hansı ki, dərman qopsun, o kiri götürsün, sonra yumaya başlayacaq. Bəzi təcrübəsiz işçilər olar, hansı ki, suyu nə qədər yaxın tutsa detallar, burada qapının qırağında rezinlər olur. Rezinlər başlayır kəsilməyə. Və yaxud nə bilim, stopun, faranın qırağından çox bərk tutanda o içəri buxarlanma verə bilər, əgər yeri varsa tutaq ki. Bir də ki, bu hissələrə çox güclü napor vurmaq lazımdır, çünki orada plastmasları kəsir. Belə şeylərə də diqqət eləsiz yaxşı olar. İndi keçək yumaq hissəsində. Adətən maşını qurulayarkən hər hansısa bir evdən dəsmal götürüb qurulamayın. Çünki dəsmal yaxşı olmaya bilər keyfiyyəti və avtomobilinizdə xırda cızıqlar atacaq. Hansı ki, gün işığında daha yaxşı görsən rolla. Mən göstərəcəm sizə hal-hazırda hansı dəsmallardan istifadə etmək lazımdır. Dediyim dəsmal belə bir şeydir. Hansı ki, çox yumuşaq materialı var. Yəni, sizin avtomobilinizi silərkən heç bir cızıq bu burada qoymur. Yəni, siz sonradan polirovkaya pul verməli olmayacaqsa, yəni belə dəsmallardan istifadə etsəz. Hətta belə bir şey eləyə bilərsiniz. Öz dəsmalınızı alın, bagaja qoyun. Nə vaxt markaya getsəz, ümumiyyətlə, avtoyucuya getsəz, öz dəsmalınızdan istifadə edin. Və növbəti olaraq, bizdə belə bir dəsmal yenə var, hansı ki, salonu təmizləyən zaman həmin o şampunu, tutaq ki, kiri silmək üçün bundan istifadə edəcəyik. Və belə bir dərmanımız var. Almanya istehsalıdır, hansı ki, Bakıdan tapmaq olur bunları. Gətirirlər yəni. Bunlar salonu təmizləmək üçündür. Hər yerə gedir demək olar. Rezindir, plastmasdır, dəridir. Hər şeyi təmizləyə bilərsiniz bununla. Belə bir ximçikaya dərmanımız var. Hansı ki, şotkanı götürürsünüz, köpükləndirirsiniz və istədiyiniz detala vurursunuz. İndi göstərəcəm ki, necə təmizləmək olar elə. Və son olaraq, avtomobili yuduz qutardınız, salonu təmizlədiniz. Ən axırda, Koch Chemical'ın belə bir dərmanı var, hansı ki, P101-yədir. Onu eynirsiniz, qubqaya vurursunuz və avtomobilin üzərinə sürtürsünüz. Bu, sizin avtomobilə parlaqlıq verir. Avtomobili cızmayan dəsmalımızı götürürük bu formada. Əslində, bu formada olmur. Mən niyə qatladım bunu? Bu formada olur. Götürürsünüz bunu, iki əllə rahat bir şəkildə silirsiniz. Və bu dəsmalı tərkib elədi ki, suyu çox götürür. Haradasa, bəlkə də 1 litr su götürür üzərinə. Getdik. Dəsmalımız üzərinə çox su yığdığından, hansı ki, indi bu dəqiqə qurulamır. İndi bu dəsmalı necə sıxırıq, onu göstərəcəm. Bu dəsmalı sıxmaq üçün dost köməyinə ehtiyac var. Zandar, gəl. Səh, bu qədər. Dəsmal qurudu, indi təzdən qurulamağa başlaya bilərik. O qədər sıxmış, qasılmış. Qurulamanı artıq bitirdik və bunları qoyaq kənara, keçək salonu təmizləməyə. Toz soranı götürdüm ki, maşını için təmizləyim, amma məncə bu toz soran bunu qəbul eləməz. Yəni, bu niyə buradadır? Yəni, bunu qapın qırağına qoyun da, nə olar ki? Başqa nə var burada? Yeyilib, atılıb bura. Hansı ki, zibil vedrəsi var bunun üçün. Nəysə, hələliyi bura
Bayaq başlayaq təmizliyə. Ezin ayaq altı üçün dərmanı bu formada vururuq bura. Çünki aralarda kirlər qalır. O heç vaxt getmir. Gərək sprey ilə siz onları yaxşı-yaxşı yuyasınız. Və bu qədər kifayətdir. Sonra əskimizi götürürük və başlayırıq silməyə. Və həmişə köpüyü nə qədər çox eləsiniz, o qədər yaxşı təmizlənəcək. Başlayırıq bu detallara vurmağa. Tutaq ki, monitoru təmizləyəndə monitorun içində köpüyü getməsin. Əgər getsə, bəzi şeyləri xarab eləyə bilər. Və sonra təmizlədiyimiz detalı belə bir əski ilə silirik. İndi isə ən vacib olan avtomobilin salonunda sükanı təmizləyəcəyik. Hansı ki, ən çox ki, sükanda olur həmişə. Çünki əlinizlə siz əliniz həmişə təmiz olmaya bilər. Ta ki, belə vuran zaman o kir başlayır yapışmağa. Və bu kiri təmizləməyimizi haradan görə bilərik? Həmişə sükan parıltılı olur, əgər kirlidirsə. Və bu matlıq varsa əgər, deməli o sükan təmizdir. İndi başlayaq sükanı təmizləməyə. İnsanlar yeri gəlmişkən kamerada təmizləmək lazımdır. Məncə çəkilişdən sonra onu təmizləyək. Sürüşmür, o qədər kir var ki, rulda. Və maşının salon təmizləyindən bu qədər. İndi isə keçək, görürsünüz burada. Maşının rəngi o qədər də parıldamır. İndi salışacaq, maşını parıldadaq. İlk öncə bu. Getdiyi maşını parıldatmaq. Bunu dairəvi formada eləyin ki, tam cızıqları isinsin elə bil ki. Ümumiyyətlə, kraska isinməlidir, sonra o həmin o cızıqlar bərpa olunur. Biz düzdür, əllə o qədər də bərpa eləyə bilməliyik, amma xırda cızıqlar itir avtomobildən və rəngi düzəlir, özünə gəlir. Göstərmək istəyirəm, hansı ki, avtomobilin bu detallardan çıxdı. Ən çox cızılan detallardan biri də budur, çünki rəngi həmişə qara olur. Və gördüyünüz kimi, avtomobil tərtəmizdir. Bizim bu elədiyimiz şeylərin hamısını öz evinizdə siz rahatlıqla bacararsınız. Tək almalı olduğunuz şeylər var, bəzi dərmanlar. Onlar da Bakıda hər yerdə satılır demək olar. Marketlərdə və yaxud başqa yerlərdə satılır. Və bu dərmanları alıb özünüz evinizdə təmizləyə bilərsiniz avtomobilinizi. Ümid edirəm ki, video xoşunuza gəldi. Ümid edirəm, hər şey aydın oldu sizə. Detalları necə təmizləmək lazımdır, ümumiyyətlə, maşına necə qulluq eləmək lazımdır. Növbəti videolarda inşallah görüşənədək. Sağ olun.